Ukrayna ordusu əks hücuma keçib və Rus əskərlərini geri çəkilməyə məcbur edib. Oxu24.com xəbər verir ki, bu barədə hazırda Ukraynanın Xarkov şəhərində olan jurnalist Eynulla Fətullayev məlumat paylaşıb. Çox şad xəbər. Ukrayna ordusu əks hücuma keçdi. Sumu vilayətində Ruslar geri çəkilir. İndicə Müdafiə Nazirinin müavini Anna Malyar təsdiq etdi, Eynulla Fətullayev yazıb. Ukrayna ordusu Lugansk vilayətinin Şastiya şəhərini geri alıb. Asavropa.com xəbər verir ki, bu barədə Ukrayna Strateji Kommunikasiyalar və İnformasiya Təhlükəsizliyi Mərkəzi məlumatı yayıb. Şastiya geri alındı, düşmən itki verdi. Rus təcavüzkarının hücumuna məruz qalan Şastiya şəhəri yenidən geri qaytarıldı. Hücum cəhdində hərbi texnikalar 50-yə yaxın düşmən qüvvəsi məhv edildi. Şastiya bizim əlimizdədir məlumatda deyilir.